Tamaşaçılar, yolumuz finalla birlikdə Bilasuvaradır. Gedirik bizim doğma Bilasuvara. Təbii ki, final yağlarına xüsusi təşəkkür bizi tamaşaçılarımızdan qovuşduğuna görə. Və bu il finalla ona olan final səfərimizdir bizim şəhərlərimizə. Başladıq biz hardan? Lənkərandan. Sonra Lənkəran. Kaçmaz. Qazaq. Bu da beləsi var. Bu da beləsi. İnşallah gələn o birisi şəhərlər gözləsinlər. Hələ çoxdur səfərlər. Və təbii ki, ənəniyyə sadiq qalaraq, beləsi varla bağlı bizim suallarımız var. Rafailə və Coşquna. Başlaya bilərik Rafail müəllim. Buyuraq. Bunlardan hansı beləsi var rayonunun adı olub? Keçmiş adı. Adlarından biri olub. Aha. Muğan. Çənlibel, Puşkin, Lermontov. Puşkin. Variant kimi qəbul edir Puşkin. İkinci sual. Variantımız yok diye Puşkin. Mənlə gəl birinci variant, Muğan. Muğan? Şey, okey, Muğan, qəbul edir. Bilasuvar rayonu nə vaxt iki hissəyə bölünüb? 1828, 1988, 1918, 2028. 1800. Yani Bilasuvar şehri ki iki hissəyə bölünüb. Bəli. 1800 neçə? 1828. 1918. Yox, o atmadaydı. 1988. 1828. Hə. Şo, qəbul elədik. 88. Qoy olsun 1928. 1928. 1963-cü ildə Bilasuvar rayonu hansı rayondan birləşmişdi? İmişli, Cəllabad, Saatlı, Daşkəsən. Sonra ayrılı, yoxsa elə indi də bir yerdən? Yox. Təbii ki, bu rayonda əgər ayrıca varsa indi, məntiqlərində, deməli, o da var, bu da var. Nə varsa birləşib ayrılıqda. O tərəfdən... Yox, İmişli biraz uzaq, Bilasuvar, Şardı, Cəllabad. İmişli, Daşkəsən. Daşkəsən. Daşkəsən uzaqdır. Nə, iyi bütün, ana burada böyüldü. Bilasuvar, Cəllabad olur. Cəllabad, qəbul edir Cəllabad. Saati Səbrabad. Cəllabad. Dördüncü sual. Bilasuvar, qərbdən. Hansı ölkə ilə sərhəddir? İran İslam Respublikası ilə, Türkiyə Cumhuriyyəti ilə, Rusiya Federasiyası ilə, İran İslam Respublikası ilə, Türkiyə Cumhuriyyəti ilə. O, bu variantlara ehtiyac yoxdur. Rusiya. Sonra? Dördüncü və İsveç Krallığı ilə. İsveç Krallığı ilə. Kaş İsveç Krallığı ilə olaydı. İranla. Qəbul edir İran. Xalq etimologiyasına görə Bilasuvar adını bu söz birləşməsindən götürmüşdür. Belə su var, bilə-bilə sula, bildiyin kimi sula. Belə su var. Bəli. Belə su var. Bəli. Ha, belə su var. Yaxşı olsun, yaxşı olsun. Yəqin ki... Belə su var. Belə su var ya da ki sula da belə su var. Su varmaq. Nə bilim, o var ya. Bilasuvarda neçə yaşayış məntəqəsi var? Variant. Bir şəhər və 25 kənd. Üç şəhər, 18 kənd. Bir şəhər. 19 kənd, 2 qəsəbə. Axırıncısını gördüm. Yəni, 2 qəsəbə var. Okey, qəbul edək. Üçüncü variant. 2 qəsəbə, okey.
7-ci sual. Biləsuvarda xalq adətinə görə gəlin təzə evə girəndə nəyi aşırdır? Qırır yox, adətən biz boş qaba verəcəyəm ki. Aşırdır. Su dolu kasanı. Su dolu kasanı. Cavabı dedim, variantlar deyim da. Bal dolu kasanı. Yox, su dolu kasanı. Rəhməz dolu kasanı. Yox da. Neft dolu kasanı. Yox da, su dolu kasanı. Un dolu kasanı. Un bərəkətli eləməz. Orada qalır iki variant. Ya doşab. Su, bal, bəhməz. Yox, bal da getdi. Doşab. Ya su, bax bu variantı deyirəm, su aydınlıqdır da olsun ama... Gəlinlik döldü aydınlıqdır. Ama doşab olsun. Doşab qəbul edir. Mənbəyini İrandan götürüb. Məhsəbi Mahmud Çalada bitən. Çayın adı nədir? Bolqar çay, Kür, Araz. Mahmud Çala şeydir, Biləsuvar deyil mi? Biləsuvar da o dönürsən içəri, Yəni İrandan başlayır, gəlir burada bitir. Araz olar da. Variant Araz. Mənbəyini İrandan götür, Bolqar çay. Bolqar çay, yaxşı. Volqa çayı variant da var, Bolqar çay. Final markasının ən son reklam filmində hansı Azərbaycan filminin materialları əsasında çəkilibdi? Azərbaycan filmindən götürüldü süjet. Final çayı. Bəxt üzüyü. Variantı demədim. Variant var idi, bəxt üzüyü. Bəxt üzüyü. Olmasın bu olsun. Görüş yeri təxminə fəzalı. Bəxt üzüyü deyək. Bəxt üzüyü. Vara kimi qəbul edirik. Az bu yağıb, nəyə qatsan datdı olar da. Sağ ol, Arifa. Sağ ol, ay coşkun, sağ ol, sağ ol. Sağ ol. Hara gəlmişsiniz, bilirsiniz? Rafael və Coşkun. Siz necə? Final. Final yağı aldınız? Alıq, ondan gəlmişik. Salam əleyküm. Siz də yağ almışsınız, yoxsa hansı yağda? Final yağından. Bəs siz? Mən də yağ almışam, bəli. Kimi çox bəyəndiniz, Rafael, yoxsa Coşkunu? Müşfiq. Siz? Bizim üçün sürpriz oldu, qəflətən oldu. Gözləmirdik sözünüzü bu boyda. İzləyirik sizləri. Sevincə, həsrətlə gözləyirik proqramlarınızı. Yağ almışsınız yoxsa? Bən almışam. Hansı yağdan? Final yağı. Həmişə istifadə edirsiniz yağdan? Bəli. Nə hazırlayırsınız o yağlardan həmişə? Yeməklər hazırlayırıq da, gözəl-gözəl dolmalar. Siz də yağ almışsınız. Hansı yağdan? Final yağı. Deməli, biz elan var idi ki, yəni final yağı alanda, deməli, lotariya qazanırsan, final var konsertinə. Biz də marketdə yaxınlaşdıq, yağ aldıq, lotariya qazandıq. Həmişə bu yağdan alırsınız, istifadə edirsiniz? Bəli, bəli. Deməli, biz il boyu bu yağdan istifadə edirik. Çox keyfiyyətli yağdır. Yəni, daim istifadə edirik. Heç bir problem yoxdur. Məsləhətdə görərim ki, hər kəs... Ədalətlə irəli gedir millətimiz Başımızın tacı bayrağımız Şəhidlərin yurdu qan yaddaşımız İlhamladı ümidimiz İrəli gedir millətimiz Allah! Yaşa var ol Azərbaycan Zəfər səninlədir hər an Gələcəyə işıq saçan Ana vətən Azərbaycan Yaşa var ol Azərbaycan Zəfər səninlədir her an gelen
geleceğe ışık saçan ana vatan Azerbaycan. Yaşa var ol Azerbaycan. Ey galip ülkenin galip vatandaşları, sizi hoş gördük. Azerbaycan mətbəxi çok tatlıdır, çok ləzizdir. Biraz da final yağlarından əlavə eləsək, məncə çok güzel olar, çok tatlı olar. Uzun illerdeki final yağları, ümumiyyətlə bu şirkət, Azersun Holding, Azerbaycan iqtisadiyyatına bir önemli bir stratejik bir yerdədir. Ta müstəqilimizin ilk illərindən güclü Azərbaycanacan her zaman bizim yanımızdadır. Əziz Biləsuvar əhli, əziz Biləsuvarlılar, sizi xoş gördük. Xoş gəlmişsiniz bugünkü tədbirimizə, bugünkü konsertimizə. Bu şəhərdənin nə az nə çox, düz 23 yaşı tamam olur. 20'den biraz yuxarıdır, amma 25'e yaxındır. 25 də artıq əsrin 1/4 deməkdir. Bu da bir igidin ömrüdür. Bizim el arasında belə bir söz deyirlər, belə bir məsəl deyirlər. Bir igidin ömrüdür. Bəlkə bir alqış səsləndirək bütün bu şəhərdə estrada teatrı üçün. Gürültülü, onlara layiq. Hal-hazırda Azərbaycanımızın ən görkəmli komediya ustalarıdır. Bax, bizim gözəl aktyorlarımız, Azərbaycanımızın əməkdar artistləri Rafael İskəndərov və Coşqun Rəhimov. Kulistədirlər, çox həyəcanlıdırlar. Düşünürəm ki, sizin bu gözəl, bu isti alqışlarınız onların həyəcanına biraz su səpər. Alqışlayaq bu şəhərdə importlu gəlin. Bəli. Hə. Gədə, gədə kimdir? Oğlum, 32 keçif yaş. Evlənmək, yox, yox. Nağarım, yox az, mənlə əslində prinsip aparır, O istədi, dədəsi tərəfdən bir qız var, ona alsın. Mən də dedim ki, o zəhləm getmişlikdən sümikləri gətirmə, acalama gələ. Kimdir bu, kimdir bu, yaxşı, nə gözəl oğlandı bu, qəlbimdəki yardı bu. Baba! Dede, kimdir bu? Evlenmek isteyen oğlandı bu. Bu arvad almak isteyen oğlandı bu. Kız bizim taraftan değil. Sevinsene, gülsene, bir gelin taptım sana. Yanağı kırmızıdı, özü Fransız kızıdı. Abekte veri kaynana, ne durumsan dur oyna. Mama abekte veri kaynana, ne durumsan dur oyna. İllərlə gözlə, əziyyətlə uşaq doğ, böyük, bu yaşa çatdın, gəlsin axırda hansısa bir erməni haqçığına qismət olsun. Bu fransızla erməni ilə eyni şeydir. Canım üçün, qoy zəng eləyim, bəlkə bacımla bir dərd. Sən oğlundan biraz yekayam, mən onun gözündə yağlı tikəyəm. Bizlərdə belə şey normal sayılır. Amma sən dedin qardasan, bordolusan? Dərdəliyəm. Bir də ki, sən uşaqlara Əhmədiyyə Cabralovdan danışı, o fransızların gözündən gəlsin. Əhmədiyyə Cabralovun onlara elədikləri. Valla, dolma iyi gəlir, dolma! Gedək, gedək pişirmişəm, gedək. Aylı günəşim, gecəm gündüzüm, müqəddəs torpaqsan Azərbaycanım. Sən Şuşam xan kəndim, sən cıdır düzüm, ucalan bayraqsan Azərbaycanım. Dostum evlənir, subaylar bir-bir gedir, dostum evlənir, yeni həyat onu gözləyir. Nəhayət dostum evlənir, dostum evlənir. Təşəkkür edirik sənə, çox sağ ol, minnətdarıq. Mən istərdim ki, bütün Biləsuvar ictimaiyyətinə, özəlliklə Biləsuvar rayon icra hakimiyyətinin bütün kollektivinə buradan sonsuz təşəkkürlərimizi, bu şəhərdə yet adından minnətdarlığımızı bildirək. Özəlliklə, Faiq Qürbətov, minnətdarıq sizə, təşəkkür edirik. Bu alqışlar sizədir, Faiq müəllim. Hal-hazırda biz Biləsuvar rayon gənclər evindəyik. Gənclər, bir səsiniz gəlsin.
9-12 yaş arası Respublika Muğam müsabiqəsinin qalibi burada iştirak edir. Gənc dostumuz burada iştirak edir. Cahad Qasımov. Səcəval hüznülə qoca dağlara, ay aman mehriban şəhərim çox yaraşırsan. Zabul elədin ha axırda ya. Zabul da vardı burada. Dostum səni alqışlayıram, təşəkkür edirəm gözəl dostumuza. İki atanın gəzintisi. Havaya bak. Hava bir elə bir ki cennet mekandır. Həm özün hava al, həm de ki uşağa hava deysin. Ay iki telefonlu oğlan. Yaxşı da. Yaxşı da. Mən də sənin maaş kartından gedirəm mola rəfiqələrimdən. Alışveriş eləməyə. Hardasa bir 15-20 dəqiqəyə qayıdacağım. Bak her şey buradadır. Kesin. Bu hardan geldi? Şeyyatta. Vay! Ve Gazanfer, ne varsan ha burada? Vay sevende, de, rahatsa çıkmışam parkta gezirem özüm için yeri böyle hava alıram. Gidelim, sen arvadından benim arvadım indi bu saat cüddeşim mola gittiler. Mada dediler ki sen burada parkta uşak gezdirsen. Ara basıp gidelim sana aşağı. Sen de öldün mü deyen ki? Asamender, bilirsen mi? Kişinin kişi işi var, kadının kadın işi. Gördün belə. Çox genel məqala. Yenə turşutdun üzvü də, heç yumamısan gözvü də, dəyişdirmişəm bezvü də. Lay lay, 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 lay lay. Kışa çevirmişsən yazımı sən, eşidmişsən prikazımı sən, hətta çıxartdım qazımı mən. Lay lay, lay lay, lay lay, lay lay, lay lay. Nəzən yaptılar, gedək, gedək yavaş yavaş. Bura, gedək yavaş yavaş. Hər səhər küçələrdə oynayır gülək. Paşinyan Nikol, sizə nəsə deyir, gəlin bərabər izləyək. Bu şəhərdə final var alqışlarınızla. Panik səhnəsi. Ara, xvatit. Ara, nəyə əl çalırsınız? Qoy Zəngəzur məsələsi də həll olsun, sonra əl çalarsınız, ara. Ara, yazıq oxşuyuram. Başik, sən nə giyinsən, yetimə yazıq oxşuyursun onsuzdur. Ha, çək. İncimə, biraz da sifəti bədbəxt elə, biraz da yazıq ol, ay sağ ol, çəkirəm. Nu? Ara, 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 dron, ara, dron, ara, ara. Stepanakert yox, Xankəndi, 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 uydi, Droncan, İzmini Droncan, Xankəndi, Xankəndi. Oldu söhbət, istədi şan şöhrət, vurdu saxta dövlət, vermədilər möhlət. İndi alır payını, alçaq oğlu alçaq, alçaq oğlu alçaq, alçaq oğlu alçaq. Özüm kimi gedəndə hamının mənə yazığı gələcək. Bata, onda biraz da beli bir ey, bədbəxt sifəti al, gedək mənim bədbəxt Ermənistan xalqının. Yazıq lideri, gedək. Qoxma, drondur, drondur. Onlar arvad uşağa əl dəymirlər. Son, iki, üç, dör. Sən müşriqin yanında, al gülən sənə qurban. İstərsən bu canımı, al gülən sənə qurban. Sən müşriqin yanında, al gülən sənə qurban. İstərsən bu canımı.
Möhteşemsiz. Sen şan seneye hayvanen olum, aşık seneye divanen olum. Sen şan seneye hayvanen olum, aşık seneye divanen olum. Meşhur sahne Sirtuş Ölçemenli. Çok. Selamünaleyküm. Her vaktiniz hayırlı olsun. Hoş gördük. Siz de hoş gelmişsiniz. Biz de hoş gelmişsiniz. Gelen elleriniz, ayaklarınız var olsun. El salan elleriniz var olsun. Böyle güzel toylardan cem subaylara kısmet olsun inşallah. Ver görmeye bir çıkıdı çıkıdı. Selamünaleyküm Zülfiye Hanım, hoş gelmişsiniz, sefa getirmişsiniz. Gerek bir kadının sənətiyle giyimi üst üste düşsün, yani ölçüler. Değerli, razıyam. Neden dedin başın kurban? Senin el paltarından görünür ki sənətin de büyüktür. Sağ olasın. Bir defa arvan aldım, özümüzü bile saldım. Cavan yaşta kocaldım. Bezdim seni dünyadan, aynadan güzel aynadan, aynadan güzel aynadan. Demeli növbəti qonaq bizim hemen bak bu bəy oğlanın şəxsi sürücüsüdür. Büyünler buradadır, buyur kardeş gəl təbrik elə. Her bir kəs öz donunda görənlərin min yaşasın. Sağ olun. Selam dönüşüm, hoş gelmişsiniz, səfa getirmişsiniz. Sağ olun. Buyurun təbrik eləyim müdürü. Müdür deyir o kardeşdir, vah sakkaldır. O benim enkemdi. Hatta. Hatta. Hem müdürüme kurban olarak. On kadasını alım. O benim yüreğimdi. Canımdı. Ay müdür tebrik eyleyim. Hoş geldin olasın. Men razı çekem nazı teki pul ola cibimi de. Onun adı da dilimi de. Yaşadarım yüreğimi de. O tamdı o anamdı. O öyle bir adamıdı. Vurar üzüme verdiğin. O gitti bildiğin. Gelin. Bir neçe ürək sözler var, onu sizlere çatdırmak istedim. Hanım, buyurun gelin. Selam aleyküm. Elik salam. Hoş gelmişsiniz. Allah mübarek eləsin. Sağ olasınız. Buyurun, siz de öz ürək sözlerinizi deyin. Kime? Siz necə oldu ki bəylə tanış oldunuz? Bey bana üç defa dostluk attı. Sonra kabul elədiniz? Facebook'da. Ha. Yok, kabul eləmədim. Facebook'da. Kabul eləmədim, ben deyim kızıyam ona göre. WhatsApp'da yazdım ki, pul yığmıram, hamınız TikTok'da mənə jetonlar. Gel girek TikTok'a. Deyirəm yok, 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 yok. Düşeceksen şoka. Deyirəm yok, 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 yok. Gel girek TikTok'a. Deyirəm yok, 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 yok. Düşeceksen şoka. Deyirəm yok, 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 yok. Güne 3000 manat kazanarsan rahat. Ay kız yaraşmaz mənəyəm. Bu Nazənin gözəli bir alqışlayaq. Bu tam adamımızı bir gözəl alqışlayaq. Bu şəhərdə estrada teatrı yaraşıq konserti alqışlarınızla. Ay gəlin bacı, ay tam ata, ay tam ata. Bir yerdə deyirəm qonaqlarımızla, dostlarımızla bir Azərbaycan deyəkmi? Bir yerdə. Yaşa, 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 yaşa benim halkım. Yaşa, yaşa, yaşa Azerbaycanım. Azerbaycanmışsın bir güzel alkış. Azerbaycan incesanat ustaları, Azerbaycanımızın emekler artistleri. Rafael İskenderov, Coşkun Rahimov, bu şehirde estrada tiyatrı, dostlar milletleri. Perviz Abdullayev, teşekkür ederim. Müslü Kapasov, var olasın. Çok sağ olun, çok sağ olun, var olun. Aziz tamaşaçılar, marketlerde satılan final yağının değerinden kat kat değerli hediye ile
getmə ehtimalı var 5 nəfərin. Əziz bilasuvarlar, icazənizlə mən istəyirdim hələ ki sözü verək bizim dostumuza, Bilasuvar şəhər icra başçısına, Faiq müəllimə, Faiq Qürbətova. Faiq müəllim. Əziz bilasuvarlar, hörmətli qonaqlar, Rəşad, Pərviz müəllim, bu şəhərdənin komandası, bütün nümayəndələr, bilasuvara xoş gəlmisiniz. Şurada mən sizə minnətdarlığımı bildirirəm. Gəldiniz ilin sonunda olan həftənin iş günlərində bizi ruhlandırdınız, şənləndirdiniz və Bilasuvarların icra hakimiyyəti adından Bilasuvarlardan sizə bir kiçik hədiyyəmiz var. İcazə verirsiniz, onu təqdim edək. Bilasuvar xanımları öz əlləriyle toxulur. Biz bunu səmimi qəlbdən hazırlatdırmışıq və inanıram ki, istəyir ofisinizdə olsun, istəyir evinizdə olsun, olanda hər dəfə baxarkən Bilasuvarı yadda saxlayacaqsınız. Bax, belə bir... Çox sağ olun. Çox sağ olun, cənab başçı. Var olun, Faiq müəllim. Çox sağ olun, var olun. Mənim də bir hədiyyəm var, icazənizlə. Birinci konsertimiz deyil, biraz var. Bildiyiniz kimi, bundan qabaq da konsertimiz olmuşdu. İnşallah, indən sonra da olar. Və o konsertlərin birində biz tanış olduq. Ağa Kərim müəllimlə, Ağa Kərim İbrahimovlə bizim... Milli qəhrəmanımız Mübariz İbrahimovun atası ilə biz ondan sonra dostlaşdıq. Bu kişi ilə, bu kişi həm də bizim axsaqqalımızdır, həm bizim dostumuzdur. Aşə əməmi, canınız sağ olsun, keyfiniz yaxşı olsun, sizin də, Şamama xalanın da, evlatlarınızın da. Mən bu televizoru icazənizə sizə təqdim edeyim, bizim final yağlarından. Bu bizdən sizə hədiyyədir. İnşallah o televizorda inşallah qismət olsun bu şəhərdənin konsertlərinə həm də baxasınız. Amma əsas nəvələrinizin toyuna, xeyir işlərə, Azərbaycanda olan bayramlara, gözəl günlərə, cənab prezidentin mütəmadi qaldırdığı bayraqlara, həmin video kadrlara gürür sizdən ləzzətlə. Yalnız xoş, gözəl xəbərlər eşitəsiz bu televizor vasitəsilə. Çox sağ olun, var olun ki, gəlmişsiniz. Mən də sizin hamınıza təşəkkür edirəm. Bilasuvara xoş gəldin deyirəm. Hamınıza işinizdə uğurlar arzulayıram. Bundan belə xoş arzularımı sizə çatdırıram. Sağ olun. Sağ olun, Şəhman, var olun. İndi isə icazənizlə gəlin bizim 5 şanslı tamaşaçımızı müəyyən eləyək. Buyurun, Siltuş müəllim. Rafael müəllim, İskəndərov sizin qalqışlarla bizim birinci şanslı bilasuvarını müəyyən eləyəcək. Buyurun, Rafael müəllim, telefonunun son 4 rəqəmi və adı. Babayevə Zərnişan. Zərnişan xanım, zalda var. Yəni, yoxdursa da zəng eləyib sabahları onsuz da inşallah gələcək evinə. Coşqun müəllimi alqışlayaq, ikinci qalibimizi müəyyən eləsin. Hüseynova Sədaqət. Sədaqət xanım, 84-99. Gəl, gəl. Gəlin bizim Pərvizlə alqışlayaq, əziz tamaşaçılar. Nəzərinizə çatdırım ki, bizim Pərviz həm də 1-ci Qarabağ müharibəsinin şəhidi Məmməd Abdullayevin oğludur. Pərviz, Allah səni var eləsin. Allah bizim cəmi şəhidlərimizin ailələrini var eləsin. Allah onların ailə özlərini qorusun. İndən sonra onların hamısının ocağına xeyir işlərə gələk. Sən kimi bugün şanslı etdin? Aybəniz Məmmədova, 33-25. Qorxdum elə, budum hamısını deyəsin. Rəşad müəllim. Bəli. Rəşad İlyasov, Respublikanın əməkdar artisti. Buyurun, dördüncü bizim... Məmnuniyyətlə. Tamaşaçımızı, şanslı tamaşaçımızı. Böyük məmnuniyyət. Səmədova Ülkər xanım, bilmirəm salondadır ya yox. 20-09. Final çəki qəbzi Müşfiq Abbasov. Mən müəyyən eləyim. Çəksin Müşfiqi də bir gözəl alqışlayaq. Qarışdıraq. Sadıqov Təhmasib. Adı da gözəldir. 58-07. Sabah biz həm də Təhmasib müəllimgildəyik. Onun da hədiyəsini, bu 4 bilasuvarlı xanımın da hədiyəsini təqdim edib bilasuvarı tərk edirik. Sağ ol, bilasuvar. Var ol, hər zaman ucada ol.
Her zaman zirvede ol, her zaman xeyir işlerde görüşürüz sizlerle. Sağ olun. Biraz sonra daha final var kampanyası devam edir. Çattı Arif abi. Erdiş gel. Bundan almıştın. Yok ondan 5 bitirdin abi. Bak bu da elave olarak. Bir görürler ki 19 manatlık aldım. Son 5 litreli aldım sana. Yok bizde bolunuza istifade olur hocam. Ha, ne? Ne istifade ediyorsunuz? Her şey. Mene vereceğim, bir kere yar buyurun. Ben aksaklarım. Ben aksaklarım. Söz tarafa değilim. Yok, bir tane bunu sağla. Kaç şeyler. Kabullar sana. Ama ben sussaydın, senin başka hediyen olacaktı. bak, sussaydın başka hediye olacaktı. Buyur kardeş, can sağlığına. Fidal, hediye aramlar mı bu güzel hediye sizinle? Sağ ol. Selam aleyküm. Selam aleyküm. Eli dolu gelmiş ya. Necəsiniz? Təbrik edirik. Hansından almışdınız? Bundan? Final. Final sibişka yağı da, ha? Yox. Dəqiq baxın. Kiloluq. Kiloluq. Baxan. Kiloluq, hə. Kiloluq. Nə bişirirsən o final yağında? Onda uşaqlar nahara yer, yemək bişirdim. Aha. Bəniz xanım. Bax, Aybəniz xanım. Düzdür. Hə. Laf yox. Düzdür eləyək. Bu da sizin. Bura həm maldarlıq, həm də ki pambıçılıq. Bu da sizin. Gedək. Bu da sizin. Uşaqlar, qoy bundan sonra lap ağız dadları lap yaxşı olsun. Biz gedək mallara baxaq orada. Mən bilmirdim ki, mənim tərəf müqavimim coşun mal bilir edilir. Bu danadır. Erkək danalar, hə. Bax, bu sənin telefonun. Can sağlığına, xeyir xəbərlər işləsən. Ala. Yox, sağ olasın. Gedirik pambıqlığa. Bizim bir qalibimiz pambıqçıdır. Hayır efendim. Bəli. Xanımdır. Hədiyəsini də aparırıq. Hər vaxtınız xeyir olsun. Necəsən? Yorulmayasınız. Sağ olun. Bərəkətli olsun. Sağ olun. Deməli bu sahəni hamısı sən yığırsan, hə? Bəli. İşçilər yarısı hamısını. İstirahat edirlər. İstirahat edirlər. Bir də istirahat edəməyən sənsən. Bəli. Görsən, Rafael də sənə kömək edir. Bəli, nəyini mi? Biz abiçəylərə kömək bizim borcumuzdur. Nə tədirlər? Ağ qızıl və qara qızıl ilə məşhurdur. Dünyaya və sarı qızılı olan yax, final. Buyurun, can sağlığı ilə. Elə qoy bir şoku var. Hə. Bir-bir qoy ora. Hə. Qoy biraz ağır gəlsin. Üç qızılın üçünü hədə qabaq istadırdılar, kərpic qoyurdular torpağı. İndi laf ağır gəlmək üçün, amma uzaq məsafələri qət eləmək üçün belə səslə, görüntülü ilə bu hədiyə sizindir. Can sağlığı ilə, xeyir xəbərlər işləsin. Hə, belə növbəti qalib bizim həyətindəyik. Bu da xanım iştirakçıdır, düzdür. Vay, içəri açılmış ki, salam verək. Ya Allah. Salam verin. Qalibimiz hələ bilmir, onu nə gözləyir. Necəsiniz? Üçün də bilirsiniz nə var. Qalibimiz kimdir? Siz xanım, gəl. Adamın doğmaları adamı eləməzdi ki, final elədi. Bəli, final elədi. Buyurunuz. Bunu da nə niyə verərsiniz üçün də? Gəzməyə gedəndə nəsə, kəlaq ağzınız adını qoyar üçün. Final yarlanır. Çox sağ olsunlar. Belə fürsət, əlbəttə ki, ləzzətlidir ki, alıb yiyirik də, olmasa alıb yiyirik. Finaldan var mıyım? Final yağından istifadə edin. Qoy ağzınız ləzzətli olsun. Gəl, burada bitti final. Sağ olun. Sağ olun. Salam dələk. Hoş gəldin. Ya Allah, necəsiniz? Təbrik edirik sizi. Soğançan iyi gəlir, soğançan iyi gəlir. Final yağında pişib. Bax, bax bu bir. Bu iki. Bu üç. Hə. Çox sağ olun. Neçəyə almışdın? Yadından çıxın. Ala şad xəbərləri bu telefondan deyək. Çox sağ olun. Can sağ olun. Oğlunla tez-tez əlaqəsi var. Çox sağ olun. Asaqqal. Bizim salamımızı çatdıraq. Hoş gəlmişik. Gedəyin, hazır süfrəm. Gedəyin. Sağ olun. Asıl azarkeşim budur. Sizi də, məni də azarkeş eləyən o olur.